Gələcəkdə qohum olacaq şəxslər arasında dava düşdü. Qayın yeznəni görüşə çağırdı və onlar arasında yaranan mübahisə bıçaqlanma ilə sona çatdı. Bakı sakini ədəbsiz davranışda günahlandırılaraq qarnından bıçaqlanıb. Bıçaqlanma hadisəsi paytaxtın Qaradağ rayonunda qeydə alınıb. Baş verən cinayət hadisəsinin qurbanı isə 18 yaşlı Sənan Nəcəfov olub. Araşdırma zamanı cinayətdə 23 yaşlı gəncin iştirakı da müəyyən edilib. Onun adı isə hələlik məlum deyil. Şübhəli şəxs isə tutulub. Bildirilib ki, Sənan Nəcəfov saxlanılan şəxsin bacısı ilə nişanlı olub. Ancaq hadisəni törədən şəxs gələcəkdə qohumunun gözəl qızların fotolarını sosial şəbəkədə paylaşaraq ədəbsiz davrandığını hesab edib. Gəlinin qardaşı Sənan Nəcəfovu görüşə çağırıb və evlənməyə hazırlaşan kişinin bu qədər düşüncəsiz davranmasına yol verilməz olduğunu deyib. Sənan Nəcəfov qarşı tərəfi bunların yalnız gözəl qızların foto şəkilləri olduğunu inandıra bilməyib. Gənclər arasında münaqişə düşüb və münaqişə bıçaqlanma ilə nəticələnib. Zərər çəkən ağır vəziyyətdə xəstəxanaya yerləşdirilib.